Bakı Expo Mərkəzində 14-cü Azərbaycan Beynəlxalq Kənd Təsərrüfatı və 26-cı Azərbaycan Beynəlxalq Qida Sənayesi sərgiləri başladı. Bu, koronavirusla bağlı yaranmış uzun müddətli fasilədən sonra ənənəvi formatda keçirilən ilk sərgilərdir. Sərgilərin açılış mərasimində Kənd Təsərrüfatı Naziri İnam Kərimov və Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin İdarə Heyətinin sədri Orxan Məmmədov da iştirak edirdi. Sərgilər kənd təsərrüfatı sektorunun əsas iştirakçılarını, peşəkar ziyarətçiləri, o cümlədən ixalçıları, ixracatçıları, distribütorları, toptan və pərakəndə satış şirkətlərini, eləcə də fermerləri bir araya gətirir. Dünyanın 27 ölkəsindən 250-dən çox şirkət bu sərgilərdə iştirak edir. Sevindirici aldı ki, bu şirkətlərdən təqribən 170-i xarici şirkətlərdir. Və bu da xarici şirkətlərin fermerlərimizə öz məhsullarını təqdim etmələri üçün böyük bir fürsətdir. Və əlbəttə şirkətlər də həmçinin maraqlıdır ki, Azərbaycan bazarı artıq rəqabətli bazardır və şirkətlər, həm yerli şirkətlər, həm xarici şirkətlər sərbəst sürətdə, azad rəqabət şəraitində öz məhsullarını fermerlərimizə təqdim edə bilərlər. Digər sevindirici hal ondan ibarətdir ki, fermerlərimizin marağı da artıq sərgiyə böyükdür. Bu günləri Azərbaycanın bütün rayonlarından demək olar ki, fermerlər bu sərgidə iştirak etmək üçün gəlirlər, öz istəklərini bildirirlər və biz də Kənd Təsərrüfatı Nazirliyi olaraq fermerlərin bu tədbirdə, bu sərgidə iştirak etməsini dəstəkləyirik və onlara öz köməyimizi göstəririk. Bu illər həmçinin sərginin xüsusiyyətlərindən biri odur ki, sərgi daha çox innovativ texnologiyaların nümayişinə üstünlük vermişdir və biz sərgi təşkilatçıları ilə belə bir ilkin razılığa gəlmişik ki, gələnləri Caspian Agro Smart formasında təşkil ediləcəkdir və daha çox ağıllı həllər bu sərgidə təqdim ediləcəkdir. Təmsil olunan sənaye sahələrinin peşəkarları işgüzar əlaqələri bərpa etmək və yeni əlaqələr qurmaq, habelə aktual bazar məlumatlarını əldə etmək, eləcə də sərfəli müqavilələr imzalamaq üçün 2 ili fasilədən sonra ilk dəfə yenidən bir araya gəlir. Ümumən götürsək, kənd təsərrüfatı və qida sənayesi mikro, kiçik və orta sahibkarlıq subyektlərinin daha çox fəaliyyət göstərdiyi sektorlardır. Və KOBİ-yə bu sektorlarda fəaliyyət göstərən mikro, kiçik və orta sahibkarlıq subyektlərini müxtəlif xidmətlər və mexanizmlər çərçivəsində dəstək göstərir. Və bu tədbirlərin davamı olaraq biz bugünkü sərgidə də eyni dəstəyi göstərmişik və agentliyin dəstəyi ilə aqrar və qida sektorlarında fəaliyyət göstərən 9 KOB subyekti onlar üçün ayrılmış xüsusi stenddə öz məhsul və xidmətlərini təqdim edirlər. Stendimizdə mikro və kiçik sahibkarlar tərəfindən istehsal olunmuş müxtəlif bitki çayları, ədviyyat, yağlar, meyvə quruları, çərəzlər və başqa məhsullar nümayiş olunur. Qeyd edək ki, sərgilərin keçirilmə vaxtı 10, 11, 12 iyun tarixlərini əhatə edir.